Dekabrın 15-də Abşeron rayon Heydər Əliyev mərkəzində AMİA Yüksək Texnologiyalar Parkının təşkilatçılığı ilə 2-ci Qarabağ müharibəsində şəhidlik zirvəsinə ucalmış Səxavət Abbasovun əziz xatirəsinə həsr olunmuş şahmat turniri keçirilib. Azərbaycanın tanınmış qrossmeisterlərinin iştirak elədiyi tədbirdə əvvəlcə ölkəmizin ərazi bütövlüyü uğrunda canlarından keçmiş şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Allah rəhmət eləsin. Tədbirdə çıxış eləyən Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova turnirdə tanınmış qrossmeisterlər Şəhriyar Məmmədiyarov və Rauf Məmmədovun iştirakından məmnunluğunu ifadə edib. Gündən günə çiçəklənən respublikamızda istedadlı şahmatçıların yetişdirilməsinə böyük diqqət yetirildiyini deyib. Bugün keçirilən tədbirin bu qayğının bariz nümunəsi olduğunu vurğulayıb. O, Azərbaycanın adını yüksəklərə qaldıran şəhidimiz Səxavət Abbasovun şücaəti və igidliyindən bəhs eləyib. Bildirib ki, Azərbaycan xalqı hər zaman qəhrəman şəhidlərimizin ruhu qarşısında baş əyir, onların xatirəsini uca tutur. Şəhid Səxavət Abbasovun atası Rizvan Abbasov çıxış eləyərək oğlunun xatirəsinə həsr olunmuş turnirin ərsəyə gəlməsində əməyi olanlara təşəkkürünü bildirib, iştirakçılara müvəffəqiyyətlər arzulayıb. Daha sonra çıxış eləyən qrossmeister, iki qat dünya çempionu, yığma komandanın lideri Şəhriyar Məmmədiyarov vətənə dərindən bağlı olan insanlar sayəsində qazanılmış böyük zəfər nəticəsində ölkəmizin ərazi bütövlüyünün bərpa olunduğunu diqqətə çatdırıb. Azərbaycan şahmatçıları olaraq qazandığımız uğurlarla qələbəmizin bütün sahələrdə olmasına dəstək verməyə çalışırıq, deyən Şəhriyar Məmmədiyarov şahmatçılarımızın qələbə əzminə sahib olduqlarını vurğulayıb. Daha sonra dünya şöhrətli gənc şahmatçılarımızın əldə etdikləri nəticələrə görə mükafatlandırılması mərasimi keçirilib. Aynurə Hilalqızı, Ziya Xudiyev, Fərid Əşimov, İLM TV.